Salam əzizlər. Bu günlər biz fiqur məntiqinin başqa bir tipi olan şifrələr bölməsindən danışacağıq. Şifrələr əslində bizim standart bir istifadə olan bir bölməmizdir. Yəni bir çox imtahanlarda istifadə olunur. Demək olar həmisində, həm magistratura imtahanda, həm şeriyabr imtahanlarında, yəni bunlar kodlamadır, belə deyək. Və standart tipi misallardırlar. Olay və çətinliyə malik olmayan misallardırlar. Yəni, gördüyünüz kimi, bura bir nümunə daxil eləmişəm. Bu nümunədən də görsəndiyi kimi, burada 5 dənə söz var. Yəni, necə, nənə, sənə, sent və s. və ilaxırı sözləri və bunların hər biri müxtəlif işarələr vasitəsilə kodlanıblar. Yəni, buradakı göstərilən 5 dənə sözün, 1, 2, 3, 4, 5 sözün, hər biri burada göstərilən 1, 2, 3, 4, 5 dənə kodlanıb. Amma bizdən də burada bu 80 sözünün, yəni əgər bu sözlər bu şəkildə kodlansa, 80 sözünün kodunun nə olacağı tələb olunur, onu tapmağımız tələb olunur. Amma burada bir şey var ki, yəni buna çox önəmlə diqqət eləmək lazımdır ki, hər bir sözün içərisindəki hərf sırasına görə kodlama aparılıb. Yəni sözlər, kodlar, məsələn, əgər məsələn, beta işarəsi N hərfini ifadə edirsə, yəni N hərfi bu sözdə birincisə və bu kod beta x plus x əgər bu belə deyək, sənə sözünün kodudursa burada bunu bilmək lazımdır ki, yəni hərflərin sırası gözlənilib. Yəni birinci kod beta kodu S hərfini ifadə edir deməkdir. Və həmçinin bir şeyə xüsusi olaraq diqqət eləmək lazımdır ki, burada hər bir sözün kodu onun qarşısındakı koddur, yəni şifrədir demək deyil. Yəni tutaq ki, nənə sözünün kodu beta x plus x deyil. Yəni burada hər bir söz bir kodla şifrələnib, amma onların yeri dəyişdirilib, yəni yeri oynanıb. Bizim elə üzərimizə düşən əsas şey onu müəyyən eləməkdir. Buradan baxırıq ki, yəni bu tip misallarda cavab variantlarının daima qarşılıqlı əlaqədə olmaq çox önəmlidir. Yəni, tapdığınız bir dənə hərfi, yəni bildiniz ki, bu hərf bu işarə ilə kodlanıb, ona görə də cavabı müəyyən edə bilərsiniz. Yəni, ona görə cavab burada, məsələn, sizin sözünüzdə həmin hərf birinci gəlir və bildiniz ki, bu tutaq ki, alfa kodudur və cavablara baxıb alfa ilə başlayan, yəni şifrəni götürüb düzgün cavab kimi götürə bilərsiniz. Biz bunu necə işləyəcəyik? Belə sütun şəklində sözləri nəzərdən keçirəcəyik. Məsələn, baxdığımız zaman görürük ki, burada sözlərin hər birinin 5 dənə sözün 4 dənəsinin sonu eynidir. Yəni, E hərfi ilə bitir. Bu deməkdir ki, buradakı kodlarının da 4 dənəsinin sonu eyni bir şifrə, yəni eyni bir işarə ilə bitməlidir. Və gördüyümüz kimi, burada 4 dənə söz, yəni X, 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 X sözü ilə bitir. Belə çıxır ki, burada sonu yalnız fərqli kodla bitən bu V kodu ilə alfa x plus V şifrəsidir və bu send sözünə uyğundur. Çünki burada da sonu fərqli bir hərf ilə bitən ancaq send sözü var. Yəni, bu şeyləri çalışıb üzərində ya da həmin sözün altında qeyd eləmək lazımdır ki, o həmişə bizi yayındırmasın. Deməli, alfa x plus və V. Bayağı da dediyim kimi, yəni burada hərf, sözdəki hərf sırası pozulmur. Yəni, sıra necə verilirsə, burada da elə verilir. O tip misallarda ola bilər, amma bu nümunədə elə bir, yəni o qaydadan istifadə olunmur. Demək ki, burada S hərfi alfa kodundan kodlanır. Yəni biz bunu öz, birbaşa olaraq öz bizdən soruşulan sözə tətbiq eləməliyik. Sonra E hərfi X-dən kodlanır. Yəni belə bir kod olacaq. Burada da X-dən kodlanacaq. Və burada N hərfi plus-dan kodlanır. Yəni belə bir kodundan kodlanır. Biz əslində bu verilənlərə görə cavab variantları olsaydı əlimizdə cavablara baxıb onu müəyyən edə bilərdik, amma yoxsa da yəni biz yenə buradan K hərfinin hansı kodla kodlandığını müəyyən edə bilərik. Baxırıq, buradan indi biz K hərfini K ilə başlayan bir dənə sözümüz var. Yəni biz S hərfinin artıq alfa ilə olduğunu bildiyimiz üçün, alfa kodu, S hərfinin alfa kodundan kodlandığını bildiyimiz üçün, demək ki, bu iki dənə alfa ilə başlayan kodlar S ilə başlayan sözləri ifadə edilir. N hərfinin də plus olduğunu bildiyimiz üçün burada bu iki dənə plus ilə başlayan sözlərin də
belə deyək, bu M ilə başlayan sözləri ifadə elədiyini görürük. Yalnız K ilə başlayan burada bir söz var və fərqli bir hərf ilə başlayan kodumuz da ancaq burada beta-dır. Beta x plus x. Demək ki, beta K hərfini ifadə edir və bunu da bura yazmış olsaq, onda biz nəticədən də gördüyümüz kimi 80 sözünü alfa x, beta alfa x plus kodu vasitəsilə şifrələyə bilərik. Şifrələr bölməsinin standart tipləri bu şəkildə formalaşır və bu şəkildə işləmək lazımdır. Bu arada dedim ki, əslində bunun fərqli tipləri də ola bilər, yəni hərflərin sırası pozulmuş, amma onlar hələ ki, geniş istifadə olunan bir tiplər deyil. Əsas bu tiplərdən, yəni ki, bu standart kodlama aparmış tiplərdən daha çox istifadə olunur. Bu mövzu ilə bağlı bu qədər. Yəni, bu mövzunu bir neçə misal işləməklə möhkəmləndirə bilərsiniz. Yəni, onu yoxlayın, amma ümumi qayda ancaq bu dediklərimizdən ibarətdir. Bugünlük bu qədər. İnşallah gələn mövzularımızdan davam edəcəyik.